Gündəlik hava proqnozu haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyulun 31-nə gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub şərq küləyi əsəcək. Havanın temperaturunun Abşeron yarımadasında gecə 22-25 dərəcə, gündüz 28-33 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə, gündüz 31-33 dərəcə isti olacağı ehtimal edilir. Abşeron çimərliklərində cənub şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Birşahı, Nardaran, Bilgə, Zaqlubada 23-24 dərəcə isti, cənub çimərliklərində Türkan, Hüfsan, Sahir Şıxda isə 24-25 dərəcə isti olacağı gözlənilir. Sinoptiklərin tibbi meteoroloji proqnozuna görə Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da mütəssis insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz olacağı, lakin axşam bəzi yerlərdə şimşək yağacağı, ara bir yağış yağacağı proqnozlaşdırılır. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə isti, gündüz 13-18 dərəcə isti olacağı bildirilir. Xəbərdarlığa əsasən avqustun 1-də ölkə ərazisində hava şəraitinin qısa müddətli, qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çağacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır. Gündəlik hava proqnozu haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.